İnsan insan olur öz hünəri ilə, millət millət olur xeyri şəri ilə, torpağın bağrına cəsədləri ilə azadlıq tumunu əkdi şəhidlər. Doxsanıncı yanvar ayının 19-dan 20-sinə keçən gecə keçmiş Sovet qoşunları Bakıya daxil olaraq yüzlərlə günahsız insanlara qarşı kütləvi terror törətdi. Sovet imperiyası bu cinayətkar mahiyyəti ilə bütün dünyaya bir daha özünü sübut etmiş oldu. Həmin faciəli günlərdə xalqının azadlığı, müstəqili, şərəf və ləyaqəti uğrunda canından keçən yüzlərlə insanlara şəhidlik zirvələrini ucaltdılar. Onların arasında sadə vətəndaşlardan tutmuş milisi, həkimi, alimi, kapitanı da var idi. Rəsmi rəqəmlərə görə Bakıda 137 nəfər öldürüldü, 700-ədək insan yaralandı, 800-dən çox insan qanunsuz həbs edildi. İtkin düşənlərin talihi isə hələ də məlum deyil. Azərbaycan xalqına qarşı törədilən vəhşi terror insanlığa qarşı törədilən ən qəddar cinayətlərdən biri kimi bəşər tarixinə qara səhifə olaraq yazıldı. Milli azadlığı uğrunda mübarizəyə qalxan dinç əhaliyə qarşı olan bu amansız terror uşaqlardan da yan keçmədi. Düşmən gülləsinə tuş gələnlərdən biri də 7-ci sinif şagirdi, ən gənc şəhidimiz İlqar İbrahimov oldu. İlqar İbrahimov aşağı sinif şagirdi olduğuna baxmayaraq böyüklərə köməklik göstərir və vətən yolunda özünün qüvvəsini göstərirdi. Biz İlqar İbrahimov kimi şəhidlərlə həmişə fəxr edirik, şəhidlərimizlə bağda danışırıq, necə şanlı yol olduğunu göstərməyə çalışırıq. Mən İlqarın coğrafiya müəlliməsiyəm. İlqar özün yaxşı tərəfdən göstərdib, ağıllı, dost qadri bilən belə bir uşaq olubdu. Faciəli gecədə demək dostların yığıb 20 yanvar dairəsinə odun daşıyırdı. Həmin gecə xalqımızın bir çox övladları şəhid olmuşdu. Onların biri də İlqar İbrahimovdur. İlqar İbrahimov bununla sübut etmişdi ki, vətəni sevmək, vətəni qorumaq nə deməkdir. 14 yaşlı bir şagird öz vətəni uğrunda öz canını keçirsə, vətəni qorumaqdan ötürü bundan böyük, bundan yüksək bir qiymət ola bilməz.